Dostlar, hər vaxtınız xeyir, necəsiz? Əziz dostlar, peşə seçimində hansı meyarlara əsaslanmaq lazımdır? Düşünün ki, siz artıq özünüzə bir peşə seçəcəksiniz, ancaq hansı peşəni seçməlisiniz, bu haqda bilmirsiniz. Valideynləriniz də sizə özlərinin məsləhət bildiyi bir peşəni seçirlər və siz də həmin peşəni düşünürsünüz ki, sizə uyğun deyil. Məsələn, mənim marağım var rəqs etməyə, rəqqas olmaq istəyirəm, amma valideynlərim istəyir ki, mən həkim olum, mühəndis olum, amma mənim ürəyimdən, bəlkə sənin ürəyindən tutalım ki, mən olası variantlar üzərindən gedirəm. Misal üçün deyirəm, məsələn, mənim musiqiyə marağım var, səsim yaxşıdır, mən isə müğənni olmaq istəyirəm və yaxud da ki, ola bilsin, mən yaxşı gimnastam və yaxud da futbola marağım var. Və ola bilsin ki, bəzilərimizin müəllimliyə marağı var. Hər kəsin bir şeyə marağı var. Gələcəkdə o peşə ilə maraqlanmaq istəyir. Amma bəzən valideynlər düşünür ki, bu iş daha çox qazanc gətirəcək. Gələcəkdə bu iş daha az qazanc gətirəcək. Ona görə sizin seçimlərinizi dəyişməyə çalışırlar. Amma mən düşünürəm ki, insan xoşbəxt olduğu işi görməlidir. Çünki xoşbəxt olmadığım bir işi, sevmədiyim bir işi görmək, gələcəkdə işgəncəyə çevirir. Nə qədər qazançlı olursa olsun, insan sevdiyi peşə ilə, sevgi ilə o işi yerinə yetirməlidir deyə düşünürəm. Bugünkü mətnimizin yoxsulluq nədir? Əsl yoxsulluq nədir görəsən? Seymurun atası Bilal əmi tikinti biznesi ilə məşğuldur. Yəni, tikinti biznesi ilə məşğulsa, yəqin imkanlı bir şəxsdir. Onun şirkəti çox mərtəbəli evlər tikirdi. Bu ailə çox zəngin idi. Heç nəyə ehtiyacları yox idi. Böyük həyat evləri içində hovuzlu sahnası, bilyard salonu var idi. Seymurun məktəbə aparıb gətirmək üçün Bilalami xüsusi sürücü də tutmuşdu. Amma bu uşağın heç xoşuna gəlmirdi. O söhbət edirdi, oynaya-oynaya məktəbə gidib gələn uşaqların həsrətlə baxırdı, onlara qoşulmaq istəyirdi. Seymur dərslərini yaxşı oxuyurdu, amma şəkil çəkməyə həvəsi daha çox idi. Rəsim dərnəyinə gedir, evdə də vaxtın çox hissəsi təsvirin cisimləti ayırdı. Hətta məktəbdə fərdi sərgi də təşkil olunmuşdu. Seymurun bu həvəsi, deyəsən, Bilal əminin xoşuna gəlmirdi. Oğlunun üzünə vurmasa da, Nigar xalaya tez-tez deyirdi. Axı, nə tapıb bu şəkillərdə? Onun yerinə qoy, riyaziyyat oxusun, xarici dillər öyrənsin, kompüteri dərindən mənimsəsin. Rəssam olub neyəcək? Rəssamlıqla ailə dolandırmaq olar. Sizcə, Bilal əmi haqlı idi mi? Tapşırıq 1. Mən düşünürəm ki, həm haqlı da ola bilər, həm haqsız da ola bilər. Tam haqlı deyildi. O gələcəkdə məşhur rəssam olar. Əsərlərinin qiyməti milyonlar dəyərində olar. Amma belə deyək də, o qədər də yaxşı bacarığı olmasa, rəssamlıqlarında o qədər çox böyük məbləğ qazana bilməz. Yəni, qismən haqlıdır. Amma uşaq sevmədiyi bir işi də görə bilməz. Bu yay Bilal əmi ailəsinin bir neçə günlüyə öz doğma kəndinə aparmaq qərarına gəldi. Bilal əminin gizli məqsədi vardı. O istəyirdi ki, Seymurun bir neçə gün yoxsul ailədə yaşasın. Kənd həyatının nə qədər acınacaqlı olduğunu öz gözlərlə görsün. Zəngin olmağın, qayğısız yaşamağın qədrini bilsin. Onlar da zənginliyə var dövlətə, onda da zənginliyə var dövlətə həvəs yaransın. Maşını Bilal əmi özü sürürdü. Yol boyu doğma kəndinə orada yaşayan qohumlar haqqında danışırdı. Rəhmətli yatan bənni olub. Kənddə sahib seçilən ustalardan biri idi. Onun qardaşı isə çoban idi. Biz indi onun oğlu Rəşid gilə
Mənim əmmoğlu gilin evinə gedirik. Mən də Rəşidin yuxarı sinifdə oxuyanda atalarımıza kömək edirdi. Amma mən sonra ali məktəbə daxil oldum. Atamın sənətini dərindən öyrəndim. Rəşid də atasının yolu ilə getdi. Amma həmin səviyyədə də qaldı. İndiyə kimi kəndin qoyun qusunu otarır. Deməli, Rəşidin atası Bənnay... Yox, deməli, Bilal əminin atası bənna olub, usta olub, evtikən olub. Amma o gedib onun təhsilini alıb, bunun artıq şirkəti olubdu. Amma o biri, Rəşidin isə atası çoban olub, elə deyir, həmin səviyyədə qaldı. Yəni, demək istəyir ki, mən atamın işini daha önə apardım, daha da zəngin oldum. Amma Rəşid də öz atasının işini görməyinə baxmayaraq eyni səviyyədə qaldı. Yəni, məsələn, ola bilərdi onun ferması. Tutalım ki, heyvandarlıqla əlaqəli biznes qura bilərdi özünə. Yəni, indiyə kimi kəndin qoyun qusunu, başqalarının qoyun qusunu otarır. Uşaqların öz valideynlərin sənətini davam etdirməsi necə baxırsınız? Tapşırıq 2. Bu fikirlər əslində qalsa dəyişə bilər, normal. Ola bilər, ola bilər. Ancaq övlad həqiqətən o sənədi istəyirsə, övlad o sənəti davam etdirmək istəyirsə. Yəni ata məcbur edirsə olmaz. Əgər övladı istəmirsə, ata məcbur edirsə, yəni yaxşı baxmıram. Kəndə çatanda şər qarışmışdı. Rəşid əmi onları doqqazda qarşıladı. Qollarını geniş açıb əmisi oğluya tərəf getdi. Ay, ay Bilal, nə yaxşı şeytan ayağını sındıra bildin. Yəni, nə yaxşı buralara gələ bildin. Ay, nə tapırsız şəhərin tüstüsündə. Niyə bu tərəflərə çıxmırsınız? Rəşid əmi kimi onun bütün ailə üzvləri də xoş sifət, mehriban və səmimi idilər. Adama yovuşmaz hesab edilən Seymur onun uşaqlarıyla çox tez ünsiyyət qurdu. Onların balaca evi kəndin ayağında, füsunkar bir gölün kənarında idi. Göl üç tərəfdə meşə ilə əhatə olunmuşdu. Həyətin hasarı yox idi. Evdən çıxıb kolların, ağacların arası ilə gölə getmək olurdu. Evlə gölün arasındakı talada iki böyük ağıl var idi. Rəşid əmi burada qoyun quzu saxlayırdı. Sürünün dörd yekəpər çoban iti mühafizə edirdi. Rəşid əminin arvadı hər səhər itlərə yal verirdi. İzahlı lüğətdən istifadə etməklə göyrəkdə verilmiş söz və ifadələrin mənalarını izah edin. Şər qarışmışdı, yəni qaranlıq düşmüşdü. Tapşırıq 3. Şər qarışmaq, hava tədricən qaralması, toranlıq düşmək, qaranlıq düşmək. Doqqaz isə doqqaz adətən kənd yerlərinin, evin, həyətin, bağın və s. hasarının bir-birinə keçirilən ağaclardan ibarət sadə qapı. Yəni, evin qabaq hissəsi deyək də, həyətinin yanı. Şeytan ayağını sındırmaq, qıçını sındırmaq yeri, yəni bir uzun müddətdən sonra baş çəkməyə, yəni çoxdan görmədiyi adamı baş çəkməyə gəlməkdir. Yal itlərə verilən horra halında yeməkdir, yəni it yalıdır. Tapşırıq 3-ü də yazıb qeyd edirsiniz bu şəkildə. Bura qədər. Onlar burada bir həftə qaldılar. Seymuru heç vaxt özünü belə xoşbəxt hiss etməmişdi. Bu yerlərin təbiəti onun balaca rəssam qəlbini riqqətə gətirdi. Səhərlər özü ilə gətirdiyi etüd qutusunu götürüb göl sahilinə düşür. Saatlarla meşələrə, dağlara baxıb şəkil çəkirdi. Nəhayət, bir həftə tam oldu. Seymurgil maşına minib şəhərə döndülər. Bu səfərdən oğlunun çıxardığı nəticə Bilal əmini çox düşündürdü. O, əmisi oğlunun evinə köhnə uşaqların paltarları yamaqlı olmasına söhbət saldı. Seymurdan soruşdu.
İnsanlar ne kadar yoxsul ola biləcəklərini gördün mü? Hə, ata gördüm. Nə nəticə çıxartdın? Oğlan cavab verdi. Gördüm ki, bizim evdə bir itimiz var, onlarda dörd. Bizim kiçik hovuzumuz var, onların böyük gölləri. Bizim həyəti elektrik lampaları işıqlandırır, onlarınkini göydəki ulduzlar. Biz həyətdə başımızı qaldıranda hasarımızı görürük, onlar isə meşələri, dağları, uçsuz bucaqlı üfüqləri. Onların içdiyi süd daha dadlı, yorğanları daha yumuşaqdır. Bilal Əmir Seymuru dinlədikcə düşüncələrə dalırdı. Mən oğlumun gözünü açmaq istedim, ancaq hər şey tərsinə oldu. Oğlum mənim gözümü açdı. Nəhayət Seymur sözünü bitirdi. Nə qədər yoxsul olduğumuzu bizə göstərdiyin üçün çox sağ ol, ata, Aysel Xanaliyeva. Həqiqətən, bu da artıq maddi zənginlik deyil de, onların necə mənəvi zənginliyə malik olduğunu gördünüz mü? Mətndə bir daha fikir verirsə belə bir cümlə vardı. Bütün ailə mehriban, xoş sifət idi. Amma rayondan gələn, şəhərdən gələn Bilal əmi adama yovuşmaz hesab edilirdi. Yəni, biraz belə deyək ki, şəhərdə yaşayan insanlar daha soyuqqanlı, özlərindən razı olur. Kənd cəmaatı isə biraz daha istiqanlı, xoş sifət olur, insanlarla mehriban davranırlar. Amma nədənsə bəzi insanlar özündən razı olur. Düşünürüm, maddi imkanı yüksəkdir deyə kənddə yaşayan adam ondan belə deyək də aşağıdır. Amma bu fikirlər yanlışdır. Bu cür davranmaq, insanları ayrı seçkilik etmək heç də doğru bir hal sayılmır. Tapşırıq 4. Bilyard, sauna sözlərini lüğətin köməklə izah edin, onların etimologiyasını araşdırın. Uşaqlar, sizin əgər izahlı lüğətiniz yoxdursa, internetiniz var. Baxın, hər şey yaxşı yöndən baxa bilərsiniz. Ola bilsin ki, kiminsə ailəsinin imkanı çatmaz kitabları almaq, amma interneti doğru şəkildə istifadə etsəniz, bütün zənginliklərə siz də sahib ola bilərsiniz. Həqiqətən, internet dəryadır. Bütün məlumatlara çatmaq olar, amma siz onu düzgün istifadə etsəniz, oyunlardan yox. Bilyard fransız sözüdür. Üzərinə məhdud, mahut çəkilmiş xüsusi miz üstündə şarlarla oynanılan oyundur. Bilyard oynamaq, yəni bilyard şarıdır. Üstündə şarlar olur, üzərində oyun oynayırlar. İnsan soslu oyun da deyə bilərsiniz buna. Digəri sauna sözüdür ki, sauna ilk dəfə Orta Asiyada istifadə olmuş, ardınca Rusiyadan Skandinaviya ölkələrinə yayılmışdı. Bugünkü halı ilə sauna anlayışı isə əsasən Finlandiyada formalaşmışdı. Sauna tərləmə yolu ilə bədəndəki su toksinləri normaya salınması, dəridəki məsamələrin açılması, dərinin təmizlənməsi kimi öhdəlikləri özündə cəmləşdirən yüksək istilikli otaqlardır. İndi ola bilsin ki, aranızda otellere gedənlər varsa ailəlikcə istirahət etməyə, orada valideynlərinizin saunaya daxil olduğunu görə bilərsiniz. İsti otaqlar olur, içinə girirsən, tərləyirsən, bədəndəki bütün soyuq dəymələr çıxıb gedir. Seymurun və onun atasının yoxsulluq və zənginlik haqqında düşüncələrini təhlil edin. Hər ikisinə münasibət bildirin. Tapşırıq 5. Artıq mən bayaqlanan fikrimi şifahi olaraq dedim, indi yazılı olaraq qeyd edəcəm. Dostlar, burada mən yazdım. Atası maddi zənginlikdən danışırdı. Ancaq mənəvi zənginliyi görmürdü. Oğlu isə əksinə ona göstərdi ki, biz mənəvi kasıbıq. Bu cümlələri biraz da genişləndirə bilərsiniz. Yəni, davam etdirə bilərsiniz ki, atası düzə hər cür imkanları olmağına baxmayaraq hər cür maddi imkanları vardı. Amma heç vaxtı onların sahib olacağı zənginliyə sahib ola bilməyəcəkdilər. Yəni, təbiəti meşəyə sahib ola bilməzlər axı. Bu yer üzərində bütün insanlara məxsus olan bir şeydir. Keçək tapşırıq 6-ya. Hansı sözdə leksik şəkilçi var? Gəlin baxaq. Nəticə sözünün kökü in, yəri çal. Düşüncə sözünün kökü düşün, cə. Düşünməkdən düşün feildir. C. Düşüncə nə? Düşüncə. Deməli, nəyə çeviribdir bunu? Yeni bir nitq hissəsinə çevirib, ismə çeviribdir.
Amma sərçələr, sərçə sözün kökü, lər, cəm çəkicisi, qrammatik, parça sözün kökü, yaya yönlü kəl çəkicisidir. Deməli, burada B olacaq. Düşün, feil, düşüncə, isim oldu. Feildən nə yaratdı? İsim yaratmış oldum. Söz yaratıcılığı. Yalnız bir kökdən, bir söz kökündən yaxud da söz kökü və qrammatik şəkildə ibarət olan sözlər sadə sözlərdir. Bax, məsələn, A variantında həm kök var, həm qrammatik şəkildə. Sərçələr sözündə də parçaya da eyni qaydada. Yəni, şərt o deyil ki, sadəcə bir kök olsun, o sadə olsun. Bəzən uşaqlar qrammatik şəkildə görəndə deyir ki, a, məlumə bu düzəltmədir. Xeyr, düzəltmə olması üçün mütləq leksik şəkildə olmalıdır. Yəni, sadə sözün kökünə leksik şəkildə qoşulmaqla biz düzəltmə söz yaratmış oluruq. Əgər yox, sözün kökünə başqa bir söz qoşulsa, bu mürəkkəb söz adlanır. Məsələsi üçün iki və ya daha artıq sözün birləşməsinə əmələ gələn sözə mürəkkəb sözü sayılır. Mürəkkəb sözlər bitişik də yazıla bilər, ayrı da yazıla bilər, defislən də yazıla bilər. Məsələn, azlıq sözü düzəltməli görsünüz. Azlıq. Sözün kökü azdı, saydı. Lıq onu ismə çevrilibdir. Az, çox. Görsünüz, əks mənalı sözlərdir. Az, çox. Bu artıq mürəkkəb sözü defislən yazılır. Mürəkkəb sözlər tək defislən yox. Dedik ki, bitişik də ola bilər. İki müxtəlif sözün birləşməsindən əmələ gələ bilər, ayrı da yazıla bilər. Gəlin baxaq. Dəftərinizə nümunəyə uyğun olaraq cədvəl yaradın. Mətnin daxilində xətt çəkilmiş sözləri müvafiq sütunlarda yazın. Gəlin yazaq. Tapşırıq. Yetdi. Siz də xətt keşi götürün. Dəftərinizi deməli. Başında əvvəl belə bir xətt çəkin. Mən bunu biraz balacalaşdırım ki, 3 sütuna böldürəcəksiniz sadə. İndi sözlərimiz nə qədər olacaq bilmirəm. Sadə düzəltmə, mürəkkəb. Biraz mürəkkəbə yeri böyük qoyun. Sadəyə daha az qoyun. Düzəltmə ondan nisbətən çox olsun. Mürəkkəb laf çox olsun. Yer çatmaq baxımından deyirəm, dəftərinizə birdən çatmaz deyə. Gəlin baxaq indi. Yazıram başına. Sadə. Düzəltmə. Və bir nümunəsini hər birinə aid verib mürəkkəb. Gəlin bunu başqa rəhinə yazıq. Zəngin sözü sadədir. Tikinti, tikməkdən tikinti. Çox mərtəbə, çox sözünə iki müxtəlif sözü. Çox saydı mərtəbəli düzəltmə sifətdir. Deməli, bir sadə söz, bir də düzəltmə sözün birləşməsinə əmələ gəlibdir. Gəlin, mətnimizin altına xətt çəkilmiş sözlərə gedək, baxaq. Tikinti, mərtəbəli. Ehtiyacları, ehtiyacları, baxın, ehtiyac sözün köküdür, var, cəm şəkilçisi, qrammatik şəkilçidir. Sonra, gətirmək, aparıb gətirmək, görsünüz, aparıb əks mənalıdır. Defsdə yazılıb. Sonra sürücü sürməkdən, sürücü, ırıcı, sür feilindən, sürücü insan anlayışı isim yaradıb, düzəltmədi. Sonra keçək. İncə sənət. İncə, bir də sənət sözü var sənətə. İncə sənət də deməli, mürəkkəb sözü olacaq. Sonra
Sərməkdən sərgi yaranıb, fildən qi şəklisi vasitəsilə. Artıq sidi qrammatikdir orada. Sı bitişdiricidir. İyi. Fərdi sərgisi, onun sərgisi, mənsubiyyət şəkilçisidir. Düzəltmədi. Həm sər sözün köküdür. Qi leksik. Si isə orada mənsubiyyət şəkilçisi. Həm leksik, həm qrammatik şəkilçisi var. Sonra. Var, dövlət. İki sözün birləşməsindən əmələ gəlibdir. Mürəkkəb. Mürəkkəbi tanımaq daha asandır. Ən çox uşaqlar sadəni düzəltməyi qarışdırır, deyərdim. O da qrammatik şəkilçilərlə, leksik şəkilçilərlə əlaqəlidir. Sayılıb seçilən yenə iki söz var. Sonra. Səviyyədə söz. Burada səviyyə sözünün kökü də qrammatik yerli hal şəkilçisidir. Daha sonra qoyun quzu, qoyun quzu yeni mürəkkəbdir, qoyun. Qoyun quzusu sonra adama yovuşmaz. Xoş sifət, xoş sifət də xoş və sifət sözündən. Xoş və sifət. Xoş sifət. Adama yovuşmaz. Adam sözü var, bir de yovuşmaz. Bu da mürəkkəb. Adama yovuşmaz, yəni istiqanlı olmayan insan. İstiqanlı deyəndə, yəni bəzi insanlar çox mehribandır, hamı ilə danışır, gülür, bəziləri də özündən razıdır. Gələk böyük sözünün. Böyük sözünün çox uşaqlar sadə bilir, amma böyümək feilindən üç şəkilçisi var. Böyü feili, böyü nə et, böyü üç şəkilçisidir. Sadə söz saitlə bitib, saitlə başlanan şəkilçi əlavə olduğu üçün orada ü yox, təkcə k görünür. Böyük sözdə düzəltmə. Daha sonra baxaq. Yamaqlı. Bax, bu da düzəltmədi. Yamaq sözü. Bir dək, orada mən xoşbəxt sözünü unutdum. Xoş və bəxt var. Mürəkkəb. Yamaqlı sözünə baxaq. Yama feilinə yamaq yaranıb. İsim yamaqlı sifət yaranıb. İki dənə leksik şəkilçisi oldu. Daha sonra ışıqlandırır. Işıq sözün kökü. Işıq sözün ışıqlan feil dır ır. Işıqlandır, düzəltmə. Uçsuz bucaqsız mürəkkəb. Daha sonra yumşaq. Burada yumşaq sözü sadədir. Yumşaq sözün kökü dır qrammatik. Dır şəkilçisi həm leksik, həm qrammatikdir. Sizi çaşdıra bilər. Bayaqdan dırı leksik götürdüm. Amma burada şəxs xəbərli şəkilçidir. Feildən feil yaratmır. Yumşaq sifətdir. Sonra düşüncə, düzəltmə, düşünməkdən düşüncələr. Həm leksik, həm qrammatik var. Məncə bütün sözümüz bitmiş oldu. 8-ci sab. Sütunlarda verilmiş sözlərin kimi mürəkkəb sözlər düzəldib, həmin sözlərin vurğusunu müəyyən edin. Gəlin edək. Tapşırıq 8. Birləşdirək. Məsələn, qızıl quş. Yazaq, qızıl quş. Vurğun deyək, qızıl quş üzərində.
Son hecada. Dəvə. Dəvə tikanı. Dəvə tikanını. Vurğu sonda. Dərə. Təpə defsinə yazılır. Dərə təpədə yenə də ümumiyyətlə mürəkkəb sözlərdə adətən vurğulu son hecada olur. Su, su iti. Sondadır. Sonra yazı, pozu, əks mənalıdır. Yazı, pozu, defsinə yazılacaq. Sonda olacaq vurğu. Günə baxan iki müxtəlif sözün birləşməsindən yaranıb. Bitişik. Günə baxan sonda da vurğu. Qol, budaq. Yaxın mənalı sayılır. Qol, budaq, defsinə yazılır. Sonda da heca. Sül, sevər. İki ayrı müxtəlif sözü. Bitişik. Sülsevərdə də vurğu sondadır. Dördünə görə biri quruluşuna fərqlidir. Gəlin baxaq. Bunu artıq üzərində işləyəcəm. Siz də köçürdüb sadəcə üzərində dairə edəcəksiniz. Dördünə biri. Na tamam. Tamam sözün kökü. Na ön şəkilçidir. Layiq sözün önüdür. Na ön şəkilçidir. Nağara sözün kökü ilə nağaradır. Qara deyə söz yoxdur. Dinc sözün kökü na öndür. Fərqli olan hansı oldu? Üç. Başlamaq, otlamaq, ağlamaq, qaralamaq. Baş sözün kökü başla, başlamaq, maq qrammatik. Ot sözün kökü otla, otlamaq. Ağla, ağ rənginən ağlanın. Necə mənim ağ sözü var? Bəli, ağ sözü var. Amma ağla ağlamağın məna əlaqəsi yoxdur. Yəni, belə ola bilməz. Biz bunu sözün kökü ağla, Mat qrammatik, biz məsələ şəkilçi qrammatik. Qara, qarala, olar, qaralamaq. Ağlamaq. Ağlamaq gözündən yaş dökmək mənasındadır. Yəni, əlaqəsi yoxdur. Daha sonra, bəsləmək. Sözündə bəslə sözün kökü. Bəslə sözün kökü. Mək. Qrammatik, bizlə, mək. Baxın. Burada biz sözü var. Bizlə, bizləmək. Gözlə, gözlə, gözləmək. Belinlə, bellə, belləmək. Amma bəsləmək sözü nə olmuş olacaq? Yəni sözün kökü ilə bəslədir. Sıxıntı, qırıntı, çıxıntı, dağıntı. Sıxdan sıxıntı yaranıb. Düzü, sıxmaqdan felinə sıxıntı. Qırdan qırıntı, çıxdan çıxıntı. Amma dağla dağıntının heç bir əlaqəsi nədir? Yoxdur uşaqlar. Çünki dağ ayrı bir şeydir mənada, dağıntı ayrı bir şeydir. Yəni orada alınmayacaq. İstər dağ basmaq mənasında olsun, istər dağ isim kimi olsun, yəni əlaqəsi yoxdur. Baxın, dağıntı sözü dağ. Intı şəkilsi ancaq nəyə ayrılır? Feilləri artırır. Amma bu feil kimi dağ basmaq mənasında yəni uyğun gəlməyəcək. Keçək digərinə. Pardan, parıltı. Yeraltı mürəkkəb. Bu düzəltmə oldu. Qaraltı, qar. 6. Qaraltı. Qaralmaqdan. Qaraltı. Ağdan. Ağar. Ağartı. Düzəltmə. Düzəltmə. Bir dənə ikinci nə oldu? Mürəkkəb olmuş. Oldu dostlar. Əziz dostlar. Bugünlük bu qədər. Hələlik. İnşallah növbəti videolarda görüşmək üzrə. Zəhmət olmasa sizə hansı mövzular çətin gəlirsə, rəy bölməsində qeyd edin ki, və məsələn, mən onu çəkməmişəmsə, çəkməyimi xahiş edin. İnşallah ki, mən də zaman ayırdıqca, təbii ki, bütün mövzuların videolarını çəkməyə çalışacağım. Qarşıdan gələn yeni bayramınızı təbrik edirəm. Dərslərinizi
eləyin, daha sonra istirahətinizi edərsiniz. Dərsləri unutmayın. Hələlik.